Araba və Respublika uğrunda hərəkatın təşviqat qrupunun səlahiyyətli nümayəndəsi Sərdar Cəlaloğlu buyurur. Mən fürsətdən istifadə edib xalqımızı salamlayıram. Mən bütünlükdə Qarabağ Respublikasında hərəkətə daxil olan siyasi partiyaların və ictimai təşkilatların mövqeyini burada ifadə edirəm. Biz ümumiyyətlə 18 martda referenduma çıxarılmış məsələlərin ümumiyyətlə referenduma çıxarılmasının qəti surətdə əleyhinəyik və belə hesab edirik ki, bu referendumun özünün hüquqi bazası yoxdur. Mən konkret olaraq faktlarla fikirlərimi bildirəcəyim, ancaq hər şeydən əvvəl burada belə bir argument irəli sürülür ki, güya qanunları tez-tez dəyişdirmək, bu pozitiv bir haldır, amma Gültəkin xanım da hüquqşünasdır, burada yəqin ki, hüquqdan az çox başı çıxanlar da var. Hüquqda belə bir prinsip var ki, qanunlar nə qədər köhnədir, bir o qədər müdrikdir. Yəni, ya siz qanunu verəndə qeyri-təkmil qanun veribsə, ona görə onu təkmilləşməyə ehtiyac var. Ya da ümumiyyətlə bu qanun tələblərinə cavab vermir. Əks halda necə ola bilər ki, İngiltərədə 16-cı əsrdə cəza qanunları bugün işləyir, Azərbaycanda 6-7 il bundan qabaq bütün dünyada analog olmayan bir konstitusiya kimi təqdim edilən bu konstitusiyanı bugün bu qədər, bu həcmdə dəyişdirməyə ehtiyacı var. İkincisi, biz belə hesab edirik ki, heç bir sosial sifariş yoxdur. Bu qanunun dəyişdirilməsi ilə bağlı heç bir sosial sifariş yoxdur. Bu tamam uydurma bir argumentdir. Çünki Azərbaycan xalqı, ümumiyyətlə Azərbaycan hüquqi nihilizmi var, qanunlar işləmir, qanunlar hüquqi gücü yoxdur. Belə bir vəziyyətdə güya biz o qədər bir qanunla işləyən cəmiyyətik və hansısa bir qanun bizim imkanlarımız çıxır. Məsələn, mən bugün sual vermək istəyirəm ki, bu Azərbaycan konstitusiyası bugünə qədər bizim həyatımızın hansı sahəsində bizə mane olub ki, biz bugün tamamilə Azərbaycan konstitusiyanın özünə zidd bir şəkildə müzakirəyə məsələlər çıxarmışıq. Məsələn, bu qanunun adından görürsünüz ki, deməli, Azərbaycan Respublikası konstitusiyasının əlavə və dəyişiklik edilməsi haqqında referendumdur. Azərbaycan konstitusiyasının 156-cı maddəsinə görə, burada açıq şəkildə yazılıb ki, əlavələr hansı qaydada həyata keçirilir, dəyişiklik hansı qaydada həyata keçirilir. Ümumiyyətlə, əlavələri referenduma çıxartmaq olmaz. Çünki niyə? Əlavələr yeni konstitusiya normalardır. Bu normaların hazırlanması, işlənməsi üçün qanunda nəzərdə tutulub ki, ən azı Milli Məclisdə 6 ay ərzində müzakirələr getməlidir. Siz isə adi bir kolxozçunu və yaxud da adi bir kəndlini məcbur edirsiniz ki, 10 günün içində qəbul edilmiş və konstitusiyaya Amerikada 10 il sərf olunur bu əlavələr eləməyə. Bizdə isə qanunda 6 ay nəzərdə tutub, 6 ay mütəxəssislərin düşünüb, fikirləşib, konstitusiyaya daxil edə biləcəyi bir məsələni səs versin. Bu nə dərəcədə məntiqə uyğundur? Biz digər tərəfdən, Konstitusiya Məhkəməsi rəy verib. Siz bilirsiniz ki, burada mən gətirmişəm, Konstitusiya Məhkəməsi haqqında qanun var. Bu maddə, bu Konstitusiya haqqında qanunun 31-ci maddəsinə görə ümumiyyətlə Konstitusiya Məhkəməsinin Konstitusiya əlavələrlə bağlı məhkəmə icraatı başlamaq ixtiyarı yoxdur. Yəni, Konstitusiya Məhkəməsi Konstitusiyanı müdafiə eləmək əvəzinə gəlib bu qanunun bu maddəsini göbul surətdə pozub və əlavələr haqqında qərar qəbul edib. Və burada bizim hörmətli millət vəkilləri çox qəribə bir oyun oynayıblar bu referendumun içərisində. Təsəvvür edin ki, Milli Məclisin səlahiyyətləri bölməsinə yeni bir konstitusiya norma daxil ediblər, bunu əlavələr kimi təqdim ediblər. Eyni normanı prezidentin səlahiyyətlərinə daxil ediblər, lakin bunu redaksiya kimi təqdim ediblər və özə çox maraqlı bir nəticəyə gəliblər. Sən demə, konstitusiyada edilən redaksiya konstitusiyanın dəyişilməsi deməkdir. Halbuki, aydın şəkildə konstitusiyada konstitusiyanın dəyişikliklərinin nə olduğu aydın şəkildə göstərilib. Yəni, hətta prezident səlahiyyətləri ilə bağlı konstitusiya edilən əlavələr belə o bir nəfərin iki nəfərdən artıq seçilmə normasını ləğv eləmir. Yəni, referenduma çıxarılmalı idi ki, bir nəfərin iki nəfərdən artıq seçilməsi məhdudlaşdıran maddə götürülsün. Əgər vətəndaşlar bu maddəyə səs verərdisə, bu artıq konstitusiyanın dəyişikliyi olmalı idi. Bu qanun o qədər qeyri-təkmil, o qədər ziddiyyətli verilib ki, mən bu ziddiyyətlərin bir neçəsini sizin diqqətinizə çatdırmaq istəyirəm və ən birincisindən başlamaq istəyirəm. Konstitusiyanın 71-ci maddəsində belə bir müddəa ilə veriblər. Dövlət orqanları yalnız bu konstitusiya əsasında qanunla müəyyən edilmiş qaydada və hüquqlarla fəaliyyət göstərə bilər. Eyni zamanda Konstitusiyanın 95-ci və 109-cu maddələrini əlavə ediblər ki, Milli Məclis, o cümlədən dövlət başçısı, Azərbaycan qanunlarından fərqli qaydada və beynəlxalq hüquqdan fərqli qaydada müqavilələr imzalaya bilər. İndi nə alınacaq yeni Konstitusiya qəbul olunsa? Azərbaycan qanunlarına və beynəlxalq hüquqa uyğun müqavilə imzalaya biləcək
heç bir adam olmayacaq Azərbaycanda, çünki yadlarından çıxıb yazmayıblar ki, həm də qanunu müqavilələri bağlaya bilər və yaxud da Milli Məclisdə də qanuna uyğun müqavilələri təsdiq edə bilər. Belə ilə belə çıxır ki, prezident yalnız Azərbaycanda Azərbaycan qanunlarından fərqli qaydada müqavilələr imzalaya bilər. Milli Məclisdə yalnız fərqli qaydada imzalanmış müqavilələri təsdiq edə bilər. İndi sual verirəm, hörmətli bizim burada bir neçə millət vəkili var. Bəs Azərbaycan qanunlarına uyğun olan müqavilələri kim imzalayacaq? Çünki 71-ci maddə artıq bunlara qanuna uyğun müqavilə imzalamaq ixtiyarı vermir. Və bunu kim təsdiq edəcək? Yenə də həmin maddə ilə bu qadağan olunur. Bu cürə tələm-tərəsi, heç bir məntiq olmayan əlavələri eləməklə İndi burada Azərbaycan xalqına böyük bir güya hədiyyə təqdim edildiyi göstərilir. Siz təsəvvür edən ki, Azərbaycan Konstitusiyasının indi əlavə edilən təkliflər Azərbaycan Konstitusiyasının bir sıra maddələri ilə ziddiyyət təşkil edir. Bir neçəsini diqqətinizə çatdırmaq istəyirəm. Azərbaycan Konstitusiyasının 148-ci maddəsinin 2-ci hissəsinə görə beynəlxalq müqavilələr Azərbaycan Respublikası qanunverici sisteminin ayrılmaz tərkib hissəsidir. Əgər dövlət başçısına hökumətlərarası müqavilə imzalayarkən beynəlxalq hüquqdan fərqli qaydada müqavilə imzalamaq hüququ verirsə, bu demək artıq beynəlxalq hüquq Azərbaycan qanunvericiliyinin tərkibindən ayrılır. Bu 148-ci maddənin tələbinə zidd. Onda biz ya 148-ci maddəni də dəyişək. Və yaxud da Azərbaycan Respublikası prezidentinin fərmanları Azərbaycan Respublikası konstitusiyası və qanunlarına zidd olmamalı. Amma burada Azərbaycan Respublikası prezidentinə dövlət hökumətlərarası müqavilələrin fərqli qaydada imzalamaq, qanunlardan fərqli qaydada imzalamaq səlahiyyəti verir. Bu da həmin maddəyə yenə də ziddiyyət təşkil edir. Götürək konstitusiyanın 1-ci və 2-ci hissəsinə. Konstitusiyanın 1-ci hissəsinə görə kim Azərbaycan vətəndaşıdır? Burada açıq şəkildə yazıb ki, Azərbaycan vətəndaşları Azərbaycan qanunlarına tabi olan insanlardır. Əgər dövlət başçısı Azərbaycan qanunlarına fərqli qaydada müqavilə imzalayırsa, bu demək ki, Azərbaycan vətəndaşlığına aid olan tələbləri cavab vermir. Çünki o bizim qanunlara uyğun müqavilə imzalamır. Digər bir məsələ nəzər diqqətinizə çatdırmaq istəyirəm. Mən daha çox bu məsələnin Azərbaycan dövlətçiliyi üçün və Azərbaycan xalqı üçün ziyanlı olduğunu önə çəkmək istəyirəm ki, ümumiyyətlə bu qanun nə deməkdir? Qanun istər vətəndaşların, istərsə dövlət xadimlərinin fəaliyyətini öncə görənlik edir. Yəni biz bilirik ki, hər hansı bir deputat və ya da dövlət başçısı hansı addımı ata bilər, hansı addımı ata bilməz. Bir halda ki, biz dövlət məmurlarına qanunlardan fərqli qaydada və o fərqi də göstərmirik, hüquq veririk, istərinə müqavilə imzalasın, onda belə çıxır ki, hansısa bir insan gəlir dövlət başına, istəyir Azərbaycan vətəndaşlarından bir 2000-ini Ermənistana satsın. Azərbaycan qanunlar bunu qadağan edir, amma Azərbaycan dövlət başçısına belə bir hüquq verilir ki, fərqli qaydada istərinə müqavilələrini imzalasın. Və yaxud da kimsə gəlib Azərbaycan sərvətlərini, neft şirkətini götürür, satsın bir başqa ölkəyə. Çünki bunu qanun qadağan edir, amma bu hüquq ki verilir referendumda, bu referendumda bu hüquq prezidentə və parlamentə belə bir səlahiyyət verir. Bilirsiniz, mən bir şey demək istəyirəm ki, çox vaxt bizim dostlarımız deyir ki, məsələn, o gündə mən televiziyada qulaq asdım, deyir ki, məsələn, İlham Əliyev bu addımı atmaz. Biz qanunları yaxşı adamların subyektiv mülahizələrə əsaslana bilmərik. Qanunlar ən pis variant üçün hesablanmalıdır. Biz tarixdə Kaligulanın, Neronun hakimiyyətdə olduğunu görmüşük. Biz Klepatronun uzun illər Misirdə hakimiyyətdə olduğunu görmüşük. Və biz Pol Potu görmüşük yaxın dövrdə ki, 1,5 milyon adamın məhvinə səbəb olub, qalustuk taxmağı, açqı geyməyi, eynək taxmağı bilirsiniz, Kambodca qadağan eləyib. Biz yalnız insanların ən mənfi xüsusiyyətləri üzərində normalar müəyyən eləməliyik ki, bu adamın dövlət vəzifəsində fəaliyyəti millətə ziyan verməsin. Mən indi, yəqin ki, mənə cavab verəcəyim, mən biraz cavab saxlayıram. Sağ ol, bir dəqiqə 35 saniyəniz var. Mən çox diqqətlə burada referendumun lehinə olan fikirləri dinlədim və bu fikirlər tavtologiyadan başqa bir şey deyil. Özündə heç bir ağıllı fikir ifadə eləmir. Zədəm, konkret olaraq burada İndi Mübariz bəy tez-tez bizim ünvanımıza məntiqdən danışır. Azərbaycan Konstitusiyasının 149-cu maddəsində görə Azərbaycan beynəlxalq hüquq qüvvəsi var. Yəni bizim qoşulduğumuz konvensiyalar, beynəlxalq hüququn imperativ normaları Azərbaycanda birbaşa hüquq qüvvəyə malik. O cümlədən də uşaq hüququ ilə bağlı, qadın hüququ ilə bağlı, burada dustaqların dindirilməsi var, biz buna qoşulmuşuq və s. bu kimi hüquqlarla bağlı beynəlxalq hüquqda konvensiya var, onlar Azərbaycanda birbaşa hüquq qüvvədədir və Azərbaycan ona qoşulmaqla, ATƏT-in üzvüyü isə ATƏT çərçivəsində qəbul edilmiş bütün sənədlərə birbaşa qoşulmuşuq. Bu bizə əsas verir ki, beləncə konstitusiyada bir iki dənə insan hüquqlarında dəyişiklik bunu demaqoq bir əsas kimi gətirməyək ki, biz konstitusiyada dövlətin əsaslarını sarsıdan və hüquqi qarmaqarışıqlıq yaradan bir referenduma səs verək. Mən Azərbaycan vətəndaşlarını bu referenduma səs verməyə çağırırım, ona görə ki, əgər biz bugün şəxs seçmə haqqında bir referendum qəbul edirsə, düşünməli ki, kimsə də özünü, öz gələcək nəsillərini nöqtə seçməsi ilə bağlı cavab səs verməlidir.
məsələ burasında. Çünki bu hüquqlar, təklif edilən hüquqlar qeyri-məhdud hakimiyyət verir. Nə İngiltərə kraliçasının, nə Səudi kralının o ölkələrin qanunlarından fərqli qaydada müqavilə imzala etmək hüququ yoxdur. Dünya təcrübəsində belə bir şey yoxdur. Siz bu nə demək istəyirsiniz? Bu necə əsaslandırırsınız axı? Yəni bu qədər də çor-çor. Yəni siz qanunları kim üçün verirsiniz? Əgər özünüz o qanunlara məhəl qoymadınız, niyə qanunları verirsiniz? Sizin vaxtınız bitdi.